Masallı rayonunda kənd təsərrüfatının digər ənənəvi təsərrüfat sahələri kimi arıcılıq da məhsul istehsalçılarına göstərilən dövlət dəstəyi sayəsində inkişaf edir. Rayonda arıcılıqla məşğul olanların və arı ailələrinin sayı ilbəil il artır. Bu günlərdə arıcılar son süzümə aparırlar. Masallı arıcıları balın son süzümünə aparır. Küz Elə ara ailəsi olan Ərkivan kənd sakini Günçə Quliyeva da artıq balın bir qismini süzüb. Deyir bu il bal ötən ildəkindən 20-30% çox olduğundan süzüm mərhələ-mərhələ aparılır. May balı da süzmüşdü yüngül varı, amma indi bütün ev çiçəkləri nektarları toplanıb hal-hazırda müxtəlif cür çiçəklər, müalicəvi çiçəklərin balı toplandıqdan sonra indi süzüm aparırıq. Hazırda pətəklərimiz də görürsüz ki, hamısı doludur. Keçən il süzmüşlük 12-15 kq arası. Bu il süzürük 18-23 kq arası. Ara ailələrinin gəzdirilməsi də balın keyfiyyətinə birbaşa təsir göstərir. Çünki hər yerin təbiəti özünə məxsus olur. Təsərrüfat sahibləri bu il ilk dəfə ara ailələrinin bir qismini təbiəti, bitki örtüyü zəngin olan Lərikə daparıblar. Biz digər e, rayonlarla yanaşıb Lərik rayonuna da bu il arı apardıq. Bizim hal-hazırda bu pətəyimiz, görürsüz, dolu bu pətəyimiz e, Lərik balıdır. E, Orda Lərikə daparmaqda məqsədimiz nə idi? Orda çiçəklərin e, keyfiyyəti, zənginliyi, müalicəvi olduğuna görə yəni lirikə biz ara apardıq. Peteqlərdən balın hamısı götürülmür. Araların qış yemini də saxlanılır. Bu həm də sağlam beçəvermək üçün vacibdir. 8 dənə ramka balla saxlamışıq qışa. Həm də təbii baldır. Təbii balla qışdan çıxan arının keyfiyyəti güclü olur. Görürsüz, balalamalar da gedib, həm də balramqlar hamısı güləmlidir ki, qışdan arılar sağlam çıxsın. Hər arı pətəyinə görə subsidiyanın verilməsi məhsul istehsalçılarının bu sahəyə marağını daha da artırıb. Rayonda 539 arıcıya 11521 ara ailəsi üçün subsidiya ödənilib. Sağ olsun dövlətimiz bizə subsisiya ayırıb həmin o subsisiyanın hesabına həm arıçılar həvəskarllaşıblar, biraz da arını artırmağa inkişaf elətdirməyə, həm də ki arıya olan ləvazimatların Demək, arıların nə qədər ehtiyacı varsa, onun yarısını dövlət ödəyir. Bu il Təkçə Göynçə Quliyeva arıcılıq təsərrüfatından ötən ildəkindən 1 ton çox, yəni 3 tona yaxın məhsul götürüb. İndi qalır əsas məsələ balın satışı. Düzdür, ildə bir dəfə sərgi satış yarmarkası keçirilir, amma arıcılara məhsullarını satmaq üçün kifayət eləmir. Onların istəyi yarmarkaların ildə bir neçə dəfə keçirilməsidir. Hal-hazırda bu məhsullar, belə onlar deməyəm, onlar hamısı doludur. Satışımızı dövlət yarmarkalarında keçirilir həyata. İldə 1 dəfə olur, amma elə bir məhsulumuzun çox olduğuna görə, e, yəni 1 bir dəfə biraz az olur da. Yəni o 1 neçə dəfə olsa daha da e, yaxşı olar. Balın qiymətinə gəlincə, kiloqramı 25-30 manata, lirik balının qiyməti isə 40-50 manat arasında dəyişir. Qeyd edək ki, bu il Masallı da arıcılıq təsərrüfatlarının sayı 642, ara ailələrin sayı isə 9711-ə çatdırılıb. Pervane Əliyeva, Elvis Nəsirli, Masallo